Tələbə qəbul üzrə Dövlət Komissiyası cari ilin məzunları üçün 1-ci və 4-cü ixtisas qrupları üzrə ali məktəblərə qəbul imtahanı keçirib. Respublikanın 11 şəhərindəki 47 binada aparılan proses Mingəçevirdəki Təbiət Humanitar Riyaziyyat Elmləri təmayüllü liseydə baş tutub. Səhər saat 11-dən start götürərək 3 saat davam edən imtahana qatılmaq üçün 622 abituriyent qeydiyyatdan keçib. Hər hansı bir qayda pozuntusu qeydə alınmasa da 31 abituriyent müxtəlif səbəblərdən imtahan prosesinə qatıla bilməyib. Hər iki qrup üzrə müsabiqədə iştirak etmək hüququ qazanan həm əvvəlki, həm də bu ilin məzunları üçün ixtisas seçimi isə internet vasitəsilə iyulun 30-dan avqustun 11-nə qədər aparılacaq. İmtihan Respublikasında keçirilən mərkəzlərdə imtihan prosesini idarə edilməsi üçün TQDK-da operativ qərargah fəaliyyət göstərilir və bütün imtihan binaları tam nəzarət altındadır.